Salamlar, hər kəsə yenə bir pul qazanma videosu ilə qarşınızdayam. Sizlərə yatırımsız şəkildə internetdən pul qazanma yollarını göstərirəm. Bu da o videolarımdan, o mövzularımdan biridir. Kanalımıza da abunə olmağı, dəstək üçün bəyənməyi unutmayın. İndi isə çox uzatmadan mövzumuza keçək. Bugünkü mövzumuz sizə mən hardasa 3-4 video əvvəl göstərdiyim həmin futbol kanalımız ilə bağlıdır. Yəni bu kanalını biz açdıq. Açdıqdan sonra sizlərə videolarımızı paylaşdıq. Gördüğünüz kimi, yani artık izlenmelerimiz de artıştadır ve daha çok izlenme elde etmeye başlayacak getkede. Ve istedim ben sizlere kanalımızın analizlerini ve analizden əlavə de bir iki şeyleri sizlere danışayım. Yani bu şekilde kanal açıp da gel kazanmak isteyenler varsa da bana Instagram üzerinden, aşağıda çıkan Instagram hesabım üzerinden bana yazabilir. Telegram kanalımıza katılabilir eyni şekilde. Və bu şəkildə kanal açaraq pul qazanmağı öyrənmək istəyirsinizsə, mənə yaza bilərsiniz. Ondan əlavə də, yəni məlumat almaq üçün və yaxud da hansısa bir YouTube-la bağlı köməyə ehtiyacınız olar, yenə bu şəkildə mənə yaza bilərsiniz. Və pul qazanmağı açıq şəkildə bir kanal ilə başlamaq istəyirsinizsə, bununla bağlı da eyni şəkildə mənə Instagram üzərindən yaza bilərsiniz. Həmin kanalları mən sizlərə yönləndirərəm. Siz də onları alarsınız və pul qazanma açıq şəkildə başlaya bilərsiniz. Neyse, çok uzatmadan keçək mövzumuza. Baxın, bu bizim kanalımızın burada kontrol paneli bölməsidir. Buradan görürsünüz hamısını eyni şəkildə. Burada məsəl üçün mən anket də paylaşıram arada. 11 oy gəlib anketə də 3 bəyəni gəlib buradan baxa bilərsiniz. Messi ilə Mbappe-ni yazmışdım. Hansını seçərsiniz? 73% Messi-yə gəlib. Burada da bunu gördük. Keçək buradan içərik bölməsinə. Axşam üçün hazırladığımız videodur bu. Yəni artıq 8 dəqiqə olan videolara keçmişik. Mən də buradan onu göstərə bilərəm sizlərə. Bu həmin videomuzda məsəl üçün görə bilərsiniz ki, 8 dəqiqəlikdir. Yəni öz kanalımızı da takip edərək, həmin futbol kanalımıza takip edərək baxa bilərsiniz eyni şəkildə. Bu da bizim paylaşdığımız videolardır. Görürsünüz burada 3 dəqiqə, 2 dəqiqə, 1 dəqiqə və 6 videolar paylaşmışıq və artıq 8 dəqiqəlik videolarda keçdik. Buradan mən məsəl üçün videoların göstərə bilərəm sizlərə. Etiket bölmesini, açıqlama bölmesini görürsünüz. Etiket bölmesi, açıqlama bölmesi, burada gördüğünüz kimi. Mənə biraz SEO ilə bağlı sizlere burada danışım. Yəni SEO da məndən öyrənə bilərsiniz. Yəni bildiyim qədərilə. Bəlkə də məndən daha yaxşı bilən insanlar var. Yəni öz bildiyim qədərilə bildiyim şeyleri sizlere öyrədə bilərəm. Gördüğünüz kimi videonun adı bu hissədə. Yəni ki SEO uyumlu olmalıdır. Yəni buradakı məsəl üçün sözləri burada da istifadə etməli və eyni şəkildə videonun etiket bölməsində istifadə etməliyik. Baxın, etiket bölməsi də bizim bu şəkildədir. Və sonra mən buradan gəlim analiz bölməsinə. Analiz bölməsində sizlərə göstərim. Gördüyünüz kimi bu şəkillər bizim analiz bölməsində son 28 gün görürsünüz burada tıkladı və son 48 saatda gələn izlənmələr də burada da daha fazla göstərdiyərəkdən. Bunu da mən sizlərə göstərmiş olarım. Gördüyünüz kimi başka bir şey mənim fikrimcə qalmadı. Videoları analiz bölməsinə tekrardan gəlin. Burada erişim bölməsindən də baxa bilərsiniz. Tıklanma oranı və yaxud da digər şeylərə burada baxa bilərsiniz. Videonun altında önərilmə, etkiləşim bölməsi. 3 dəqiqəlik videodan 10 saat əldə etmişik. Ortalama izlənmədə 1.41 yəni ki dəqiqədən yuxarıdır. Kütlə bölməsindən də göstərim sizlərə. Ən çox görüntülənmə sayəsinə sahib coğrafi bölgələr. Görürsünüz, bu da bizim kanalımızı izleyen ülkelerdir. Hindistan, gördüğünüz gibi Vietnam ve diğer ülkeler. Ve get-gedə daha da çok olacak. Ve daha çok tövsiyelerimi de sizlere veririm. Bunun için məlumatlar yenilerim, öğrenmek istiyorsunuzsə, bu şekilde kanal açarak pul kazanmak istiyorsunuzsə, mənə yazabilirsiniz. Telegram ve Instagram hesabından bir dakika videomuza çıxır. Həmin Instagram hesabından mənə yazabilirsiniz. Növbəti videolarda, növbəti pul qazanma videolarında görüşmək üzrə daha bir sizlərə pul qazanma yöntəmi göstərdim. Bir içərik, yatırımlı şəkildə. Siz də bundan yararlana bilərsiniz. Sağ olun, salamat qalın.